Qarabağdakı əli silahlı erməni separatçıları əvvəlcə Ağdama doğru ona görə atəş açdılar ki, bizə yenidən qurma işlərinizə mane olacaq demək istədilər. İndi isə xarici ölkə səfirlərinin Şuşaya səfərinə pulemyot və avtomatlardan atəş açmaqla cavab verdilər. Bu sözləri Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu qeyd edib. O bildirib ki, erməni separatçılarının sağa-sola atəş açmaları Qarabağdakı Rusiya hərbçilərini narahat etmir. Özləri şərait yaradırlar və Moskva Bakının izahat tələblərini qulaq ardına vurur. Burası aydındır. Biz isə bu vəziyyətdə ilk növbədə bunları etməliyik. Azərbaycan hərbçiləri ilkin mərhələdə Şuşanın kəndlərinə və Xocalıya daxil olmalıdır. Qarabağdakı erməni separatçıları təksilah edilməlidir. Qarabağın tamamı Azərbaycan konstitusiyasına və qanunlarına tabi olmalıdır. Laçın dəhlizi başda olmaqla Ermənistanla sərhəd tam nəzarət altına alınmalıdır deyə politoloq vurğuluyor.